Beləliklə, iki yanlış cavab götürüldü. Bu yanlış cavabların götürülməsi mənim fikrimi daha da aydınlaşdırdı. C variantı. C variantı, Qız Qalası. Bəli. Artıq əminsiniz buna. Əminim. Cavabınızı qəbul edeyim. Bəli. Emil, təbrik edirəm sizi. Düzgün cavab C, Qız Qalasıdır. Xoş gördük əziz tamaşaçılar. Artıq gənclər arasında populyarlaşan aqraf intellektual oyununa xoş gəlmisiniz. Amma onu qeyd eləmək istəyirəm ki, təkcə tamaşaçı olmaq kifayət eləmir. Çünki bu oyunda ən çox qazanan iştirakçıdır. Ona görə də siz də qeydiyyatdan keçin və bizim oyunda iştirak edin. İndi isə sizə növbəti biliyini yoxlamaq və pul qazanmaq istəyən bir iştirakçı ilə tanış etmək istəyirəm. Salam. Salam. Özünüzü təqdim edin. Adım Emil. Azərbaycan Universitetində oxuyuram. Humanitar Fənlər Fakültəsi üzrə. Ümid edirəm ki, qazanaram bu yarışmada. Xoş gördük sizi Emil. Mən də ümid edirəm ki, qazanacaqsınız. Siz necə düşünürsünüz? Bu memarlıq mövzusu sizə çətin olmayacaq? Yəqin ki, olmaz. Çünki öz intellektimə güvənirəm və instinktimə düşmənirəm. Ümumiyyətlə, memarlıqla maraqlanırsınız? Yəni, bəli, tarix, bəli, memarlıq. Bəli, tarix. Çünki Humanitar Fənlər Fakültəsi üzrə oxuduğum üçün orada tarix ixtisası da var. Gözəl Emil, mən də inanıram ki, siz bu oyundan əlboş getməyəcəksiniz. Çünki bizim oyunda heç kəs əlboş getmir. Hər kəs müəyyən məbləğ də olsa pul mükafatı qazanır. Əgər hazırsınızsa başlayaq. Bəli. 10 suala cavab verməklə 1500 manat qazana bilərsiniz. Ən yüksək xal toplayanlar mənzil uğrunda yarışacaqlar. 5 suala 10 manat artmaqla 50 manat. 6-cı sualdan etibarən məbləğ 2-yə vurulur. Hədəfə aparan yolda 2 fürsət var. 5-ci suala qədər 50-50-yə seçimi. 10-cu suala qədər isə 2-ci cavab şansı. Uğurlar. Bilmək qazandırır. Beləliklə, 1-ci sualımıza başlayaq. Bakıda hansı məşhur tarixi abidədə Məsud Davudoğlu'nun adı xatırlanır? A variantı Ərk Qalası, B Şah Abbas Məscidi, C Qız Qalası, D Mömnə Xatun Türbəsi. Sizin düzgün cavabı tapmaq üçün bir dəqiqə vaxtınız var. Ərk Qalasının başda olduğunu sanmıram zaten. Digər variantlarda isə İki variant arasında qalmışam əsasən. Hansılardır? B və C variantları. Yəni Şah Abbas Məscidi və Qız Qalası. Bəli. Əslində birinci sual üçün düşünürəm ki, tezdir 50-50-yə şansını istifadə eləmək, amma yenə də təklif edirəm ki, bəlkə istifadə edəsiniz. Eləyək. Bəli. Beləliklə, 50-50-yə şans. İki yanlış cavabı götürürük. Beləliklə, iki yanlış cavab götürüldü. Bu yanlış cavabların götürülməsi mənim fikrimi daha da aydınlaşdırdı. C variantı. C variantı, Qız Qalası. Bəli. Artıq əminsiniz buna. Əminim. Cavabınızı qəbul edeyim. Bəli. Emil, təbrik edirəm sizi. Düzgün cavab C, Qız Qalasıdır. Qeyd edeyim ki, birinci suala düzgün cavab verib, siz 10 manat pul mükafatı qazandınız. İkinci suala düzgün cavab versəz, 20 manat pul mükafatı sizin olacaq. Keçək növbəti suala. Keçək. Beləliklə, ikinci sual. 1901-ci ildə Şərqdə ilk dünyəvi qızlar məktəbi Hacı Zeynalabdin Tağıyevin inşa etdirdiyi gimnaziya olub. Bu məşhur binada hazırda hansı qurum yerləşir? Azərbaycan Milli Elmlər Akademiyasının Əlyazmaları İnstitutu, Nizami Gəncəvi adına Milli Azərbaycan Ədəbiyyatı Muzeyi, Milli Azərbaycan Tarixi Muzeyi, Azərbaycan Milli Xalça Muzeyi. Xatırladım ki, düzgün cavabı tapmaq üçün bir dəqiqə vaxtınız var. Odur ki, diqqətlə düşünün.
Fikrinizdən keçənləri əslində paylaşa bilərsiniz. İstəsəz, bəlkə müzakirə edə bilərik. Əslində, bəzi variantlar arasında qalmışam. Sadəcə, gimnaziyanın indiki yerini təsəvvürünü gətirməyə çalışıram. Çünki şəkillərdə olub o gimnaziyanın şəkli heç qızlar məktəbini. Ümumiyyətlə, bu cavablarda olan bütün binaların yerlərini bilirsiniz, xatırlayırsınız? Təxmini. C variantı. C variantı, yəni Milli Azərbaycan Tarixi Muzeyi. Bəli. Əminsiniz? Tam əmin deyiləm olmağına. Amma daha... O zaman sizə bir qədər də vaxt verirəm. Fikrinizi tam dəqiqləşdirmək üçün yaxşı fikirləşin. Mənə elə gəlir, bu bina bizə yaxın məsafədə yerləşən bir bina olmalıdır. Beləliklə, cavabınız? A variantı olsun. Əl yazmalar institutu. Yəni fikrinizi dəyişirsiniz. Bəli. C variantından A variantına. Azərbaycan Milli Elmlər Akademiyasının Əlyazmalar İnstitutu. Düzgün cavabdır. Təbrik edirəm sizi. Siz 20 manat pul mükafatını qazandınız. Necədir? Biraz həyəcanlandınız elə bura? Biraz, bəli. İstər istəməz yarışın həyəcanı. Təbii ki. Mən hərdən iştirakçılarla üzbəyəz oturanda özüm də düşünürəm ki, görəsən mən o kürsüdə əyləşsəydim, özümü necə hiss eləyərdim. Doğrudan da bu sualları bilmək yaxşı mütaliyə, yaxşı intellekt tələb edir. Keçək üçüncü suala. Hindistanın incisi adlandırılan Tac Mahal hansı şəhərdədir? A variantı Kabildə, B variantı Agrada, C variantı Dehlidə, D variantı Kəlküttədə. Bir dəqiqə vaxtınız var. Diqqətlə düşünün. Tac Mahal ümumiyyətlə gözəl bir müsəlman aləmində ən gözəl məkanlardan sayılır. Mən Tac Mahalı ilk dəfə mənim sevimli bəstəkarım Yanninin ifasında bir klip var idi. Orada Tac Mahalı göstərirlər. Onda aşıq olmuşdum onun arxitekturasına. Və həmişə orada olmağı arzulamışam, amma olmamışam. Cavab vermək istəyirəm. Buyurun. C variantı Dehlidə. C variantı Dehlidə. Əminsiz cavabınıza? Bəli. Qəbul edeyim cavabı? Bəli. C variantı Dehli. Emil, əslində çox yaxşı başlamışdınız. Amma təəssüf hissi ilə qeyd etmək istəyirəm ki, Tac Mahal Dehlidə yerləşmir. Agrada yerləşir. Yəni düzgün cavab B variantıdır. Mən həqiqətən istəyirdim ki, siz qalib gələsiniz. Bacardığım qədər kömək eləməyə çalışırdım, amma təəssüf. Əslində, mən bütün iştirakçılara söyləyirəm ki, bilmədiyiniz cavab da müəyyən bilgi verir sizə. Ən azından bu sizin yadınızda qalacaq. Çünki uduzmaq, hansı sualın cavabını bilməmək bir qədər negativ hissdir və negativ hiss də beyində yaxşı yaddaşa həkk olunur, nəinki sevinç hissi. Burada mən bir sual artıq qazanmış oldum. Bəli, təbii ki. Bir sual yox, daha doğrusu bir cavab. Artıq cavab. Bilgiləriniz bir suallıq artdı. Bəli. Emil, amma buna baxmayaraq bizim oyundan heç kəs əlboş getmir. Yəni siz iki suala düzgün cavab vermişsiniz və 20 manat pul mükafatı bizdən qazanmışsınız. Buna görə sizi təbrik edirəm. Çox sağ olun. Təşəkkür edirəm sizə. Emil, siz 20 manatın sahibi oldunuz. Təbrik edirəm sizi. Çox sağ olun. Ürək sözləriniz varsa, buyura bilərsiniz. Nəyə? Yoxdursa, onda bir xatirə fotosu çəkdirək. Bundan da sağollaşaq.